Qvineya körfəzində Türkiyə şirkətinə məxsus gəmiyə dəniz quldurlarının hücumu nəticəsində öldürülən 1976-cı il təvəllüdlü Azərbaycan vətəndaşı Fərman İsmayılovun cənazəsi Azərbaycana gətirildi. Bildiyiniz kimi Azərbaycanlı vətəndaşın nəşinin vətənə qaytarılması üçün qeyd elədiyim kimi Azərbaycan və Türkiyə tərəfindən əlaqəli şəkildə tədbirlər həyata keçirilmişdir. Vətəndaşımızın cənazəsi öncə Gabon sahillərində Port Gentil limanına gətirilmişdir. Ondan sonra Türkiyənin Gabondakı səfirliyinin əlaqələndirilməsi vasitəsilə sahildən Gabonun paytaxt şəhəri olan Libreville'e getirilmiştir. Cenaze oradan ise 26 yanvar tarihinde Türkiye Hava Yolları'nın ilk uçuş reisiyle Libreville İstanbul istiqamətində nəş getirilmiştir. Vətəndaşımızın cenazesinin Bakıya getirilməsində, vətəninə getirilməsində yardımcı olduğu için Türkiye tərəfinə minnətdarlığımızı bildirmek istərdik. Bir məlumat vermek istərdik ki, hazırda vətəndaşımızın nəşi ilkin olarak baş prokurorluğa təhvil veriləcəkdir. Baş prokurorluğun nümayəndəsi de hazırda buradadır. Baş vermiş hadisə ilə bağlı Xarici İşlər Nazirliyi Baş Prokurorluğa rəsmi şəkildə məlumat göndərmişdir və ilkin olaraq meyit üzərində məhkəmə tibbi eksperti tərəfindən baxış keçiriləcəkdir. Ondan sonra cənazə mərhumun nəşi ailəsinə təhvil veriləcəkdir. Qeyd edək ki, hadisə yanvarın 23-də baş verib. Hücum zamanı gəmidə 19 nəfər ekipaj üzvü olub. Onlardan 15 nəfər girov götürülüb. Bir nəfər yeganə Azərbaycanlı öldürülüb. Yerdə qalanlar isə xilas olub.